Yaxşı tənzimləyici terapiya vasitəsilə orqanizmin özünü müdafiə sistemlərinin pozulmuş funksiyalarını bərpa etmək və xəstəliyin səbəbini aradan qaldırmaq. Dayaq hərəkət sisteminin degenerativ xəstəliklərindən orqanizmə heç bir ziyan vurmadan xilas olmağın üsulları bronki xəstəliklərin, o cümlədən bronkial asmanın müalicəsində əsas rol oynayan bioloji tənzimləyici terapiya. Bioloji tənzimləyici terapiyanın köməyi ilə şəkərli diabetin yaratdığı bir çox fəsadları aradan qaldırmaq. Akademik təbabətdə sağalması çətin olan uşaq allergik xəstəliklərinin müalicəsi. Müxtəlif xəstəliklərin səbəblərinin araşdırılmasında mühüm rol oynayan qaranlıq sahəli mikroskopiya müalicəsidir. Sağlam həyat tərzi keçirən ömrü sağlam yaşar. Deyilənlərin hamısı bioloji təbabət klinikasında. Salam, hər vaxtınız xeyir olsun, hörmət tamaşaçılar. Bioloji təbabət verişi efirdədir. Dünyada 2000-ci ildən etibarən, yəni 4 fevral tarixi Ümumdünya Səhiyyə Təşkilatı və Xərçəng Əleyhinə Beynəlxalq İttifaq tərəfindən Ümumdünya Xərçəng Xəstəliyi ilə Mübarizə Günü kimi qeyd olunur. Və bu günün yaradılmasında, təhsil edilməsində əsas məqsəd ondan ibarət olub ki, insanların bu xəstəliyin yaranma səbəblərinə, bu xəstəliyi yaradan faktorlara diqqətini cəlb etmək və əlbəttə ki, bu xəstəliyin erkən aşkarlanmasına insanları diqqətini cəlb etməkdən ibarətdir və bu Ümumdünya Xərçənglə Mübarizə Günü ərəfəsində olduğu üçün verişimiz, bugünkü verişimizi məhz onkoloji xəstəliklərin yaranma səbəbləri, bu xəstəliyə yaranmasına səbəb olan faktorları araşdırmaqdan ibarət olacaq. Yəni, bugünkü verişimizin əsas missiyası ondan ibarət olacaq ki, insanların bu xəstəliyə diqqətini cəlb etmək və ən əsası, bu xəstəliyin erkən əlamətləri nədir, bu xəstəliyi necə erkən aşkar etmək olar, bütün bunlara sizin diqqətinizi cəlb etməkdən ibarət olacaq və verişimizin qonağı bu məqsədlə Bioloji Təbabət Klinikasının onkoloqu Rəna Niftəliyevadır. Rəna xanım, xoş gəlmişsiniz. Rəna xanım, ümumiyyətlə, tək Azərbaycanda deyil, bütün dünyada hər gün onkoloji xəstələrin sayı getdikcə artır və çox təəssüf ki, bu xəstəlik əvvəllər daha yaşlı nəslin problemi olduğu üçün indi artıq bu xəstəlik cavanlaşır digər bütün xəstəliklər kimi və Azərbaycanda da bu xəstələrin sayı günü gündən artır və əlbəttə, bu günün təsis edilməsində məqsəd qeyd etdiyim kimi olub ki, bu xəstəlik nədən yaranır? Bu faktorları araşdıraq, insanların diqqətini bura cəlb edək ki, nədən yarana bilər? Hansı faktorlar, hansı həyat şəraiti faktorları bu xəstəliyə gətirib çıxarda bilər? Ona görə elə ilk sualım belə olacaq. Ümumiyyətlə, xərçəng xəstəliyi nədir və buna gətirib çıxardan səbəblər nədir? Xərçəng xəstəliyi, xərçəng 100-ə qədər xəstəlik adıdır ki, bu xəstəliklərin ümumi əlaməti geni pozulmuş şiş hüceyrələrinin yaranmasıdır. Normada hüceyrələrimiz bölünüb çoxalır və öz ana hüceyrəsinin sanki bir nüsxəsini yaradırlar. Amma müxtəlif faktorların təsiri altında insan həyatı boyunca xarici və daxili mühit faktorlarının təsirinə məruz qalır və bu faktorların təsiri altında genlərdə müəyyən pozunluqlar yarana bilir ki, bunun nəticəsində geni dəyişilmiş mutant xərçəng hüceyrələri dediyimiz hüceyrələr yarana bilirlər. Və bu hüceyrələrin əsas oxşar xüsusiyyəti odur ki, bunlar sürətlə bölünüb çoxalma qabiliyyəti əldə edirlər və bölünüb çoxalaraq şiş kütləsi yaradırlar. Və nəinki öz qaldıqları, yarandıqları orqanda bu şiş kütləsi yarada bilirlər, eyni zamanda qana, limfa və s. düşərək orqanizmə yayıla bilirlər və istənilən orqanda metastaz dediyimiz şiş kütlələrinin, şiş toxumasının yaratmasına səbəb olurlar. Və bu hüceyrələr nəyə görə dəyişir? Nəyə görə genində bu cür mutasiyalar, hansı faktorlar buna təsir göstərir? Əsasən, xərçəngin səbəbi çox faktorlu səbəbdir. Orqanizmə təsir edərək, onda xərçəng xəstəliyi əmələ gətirən faktorların hamısı bir yerdə kanserogen amillər adlanır. Yəni, xərçəng əmələ gətirən amillər. Və bu amillər çoxdur. Radiasiya, çox kimyəvi dərmanlarla həddən artıq yüklənmə, orqanizmin çirklənməsi,
bioloji faktorlar, məsələn, infeksiyalar, son zamanlar virus, bir çox lokalizasiyalı şişlərin genizində virusların danılmaz rolu təsdiq olunmuşdur. Və orqanizmin özündə gedən maddələr mübadiləsi nəticəsində yaranan məhsullar, əgər çıxarıcı orqanlar vasitəsilə çıxmazsa, bu zaman hüceyrələrə təsir göstərə bilirlər və onlarda mutasiya dediyimiz, yəni onların geni pozulur və xərçəng xəstəliyinin əmələ gəlməsinə səbəb olur. Amma xərçəng, hamı düşünür ki, düzdür, son vaxtlar xərçəng xəstəliyinin sayı artmışdır və o cavanlaşmağa başlamışdır. Amma bəzən belə düşünürlər ki, bu zəmanəmizin xəstəliyidir, bu sənayeləşməklə, ekologiyanın ədən artıq çirklənməsi ilə bağlayırlar. Bunun da müəyyən qədər rolu var. Amma əsas mən istəyərdim ki, insanları, öz əhalini başa salmaq ki, bu xəstəliyin əsasında duran faktorlar, əgər insan özü bunun qarşısını ala bilər və əsas səbəb, əgər bütün səbəbləri 100% qəbul etsək, əsas səbəb kimi 70% ağciyər xərçənginin, hansı ki kişilərdə dünya üzrə birinci yerdə ağciyər xərçəngi durur və çox yüksək ölüm faizi ilə. Ağciyər xərçənginin 70%-dən çox səbəbi siqaret çəkməklə bağlayırlar. Bəli, günə 4 qutu siqaret çəkən insan 45 yaşından sonra öz ağciyər xərçənginlə görüşməli olur. Bir də əhalinin qidalanma və sağlam həyat tərzi. Bu isə 35% xərçəng xəstəliyinin səbəbidir. Yerdə qalan hissədə isə infeksion xəstəliklər, viruslar, bakteriyalar, genetik faktorlar və sənaye faktorları, dərman, kimyəvi dərman preparatları durur. Yenə də baxsaq görərik ki, iki faktor, məsələn, 30% bütün şişlərin səbəbi alkoqol və ən çox da siqaretdir. 35% isə insanın qidalanma və həyat tərzi. Və 65% əgər biz bu faktorları, insanın özündən asılı olan faktorların, insan özü qarşısını dəyişsə, alsa, bəli, həyat şəraitini dəyişsə, düzgün sağlam qidalansa, siqaretdən, alkoqoldan, kimyəvi maddələrdən uzaq dursa, 40%-ə qədər, bu mənim öz statistikam deyil, Ümumdünya Səhiyyə Təşkilatının statistikasıdır, 40%-ə qədər bugün xərçəng xəstəliyinin azaltmaq olar. Halbuki bugün dünyada hər 6 nəfərdən birinə xərçəng diaqnozu qoyulur, 4 nəfərdən birinin isə ölüm səbəbi xərçəng xəstəliyidir. Doktor, yəqin ki, bu yəni problemin kökündə odurur ki, insanlar düşünürlər ki, çox güman ki, məndə olmaz bu problem. Daha çox o insanlar diqqətli olur ki, onun ailəsində hər hansı birində, üzvlərində şiş xəstəliyi olub. Onlar daha diqqətlidirlər bu cəhətdən. Amma ailəsində şiş xəstəliyi olmayanlar çox güman ki, bu fikri yaxına gətirmirlər və o sağlam həyat tərzinə o qədər də meyil etmirlər. Ola bilərmi belə bir səbəb olsun? Genetik faktorların da rolu var. Bəli, bəli, bütün şişlərin 5-10% genetik faktorlarla bağlıdır. Süd vəzi xərçənginin, məsələn, digər lokalizasiyalı şişlərində bunu genetik olaraq, əgər doğrudan da yaxın qohumlarda şiş xəstəliklər çox rast gəlinibsə, genetik laboratoriyalar var. Bu laboratoriyadan biri də Bioloji Təbabət Klinikasında yerləşən Afgen genetik laboratoriyasıdır. Burada xərçəng xəstəliyinə meyillik olan genlər, bunlar tanımlanmışdır və uyğun olaraq anamnez toplanılır və erkən aşkar olunurlar. Bəli, aşkarlanır. Amma bu xərçəng tam genetik deyil, çünki 5-10% rast gəlinən bütün şişlərin 5-10% genetikdir. Belə düşünməsinlər ki, bu bizdə yoxdur və xərçəng qismət taleyi də deyil. Bu insanın həyat tərzindən bağlı olan onun rastlaşdığı bir xəstəlikdir. Bəli, çünki siz kifayət qədər yüksək faizlər qeyd etdiniz və bu Ümumdünya Səhiyyə Təşkilatının verdiyi faizlərdir. Yəni ətraf mühit faktorları, sağlamlıq, həyat tərzi bunlar çox kifayət qədər yüksək faizlə şiş xəstəliyinin əmələ gəlməsinə səbəb olur. Doktor, şiş xəstəliyi birdən-birə mi yaranır, yoxsa buna zəmin olan faktorlar tədricən üst-üstə toplanmaqla gətirib çıxardır bunu? Çox zaman şiş xəstəliyi 90% hallarda xronik xəstəliklərin fonunda yaranır. Sağlam orqanizmdə, sağlam toxumalarda şiş xəstəliyi yarana bilməz.
orqan biz çoxlu faktorlar, xərçəng xəstəliyinin belə deyirlər ki, səbəbi məlum deyil. Əslində səbəbi məlumdur. Sadəcə hər hansı bir konkret şəxsdə, konkret hadisədə bunun tam hansı bir faktorun səbəb olduğunu aydın eləmək olmur. Çünki eyni zamanda ekoloji faktorların rolu var, eyni zamanda qidalanma tərzi, siqaret çəkmə və s. Buna görə multifaktorial bir xəstəlikdir, xərçəng xəstəliyi. Lakin hər bir bu qeyd etdiyimiz faktorlar orqanizmə təsir edən kimi birbaşa xərçəng əmələ gətirmir. Belə bir gücə yalnız yüksək radiasiya, qan şişləri və s. yaradır. Yüksək şualanma təsir göstərə bilir. Digər hallarda isə bu faktorlar hamısı təsir göstərərək orqanizmdə xəstəliklər yaradırlar. Əvvəl kəskin xəstəlik düzgün müalicə olunmazsa, xronik xəstəlik, sonra xərçəng önü xəstəlik, son nəhayətdə isə yenə də insan müalicə olunmazsa və yaxud da kimyəvi dərmanlarla müalicə olunarsa, son nəhayətdə isə xərçəngin əmələ gəlməsi labüddür. Yəni, bioloji təbabət, doktor, ümumiyyətlə bir böyük elmdir və bu bioloji təbabət elmi də bu dediyiniz problemi çox gözəl izah eləyir. Mən xahiş edəcəm, bizim rejissordan cədvəli göstərsin və bu cədvəl, istəyirəm siz qeyd edəyəsiniz, Reykjavik tərəfindən yaradılmış cədvəldir və burada bu xəstəlik necə inkişaf edir, bu haqda çox gözəl belə təsvir edilib. Buyurun, doktor. Bəli, bu xəstəliklərin inkişaf cədvəlidir. Bunu keçən əsrin ortalarında böyük alman alimi Reykjavik daxil etmişdir və o sübut etməyə çalışırdı ki, xəstəliklər boşuna əmələ gəlmir. Yəni, biri digərinə keçir, tədricən inkişaf edir və son nəticə olaraq, baxın, axırıncı bizdə sütunda xərçəng xəstəlikləri və ağır degenerativ xəstəliklər durur. Yəni, sağdan sola getdikcə cədvəldə xəstəliklər dərinləşir, ağırlaşır. Bəli, ağırlaşır. Burada bir bariyer var, doktor. O bariyer də izah edir. Ortada bioloji, o qara xətt bioloji bariyerdir. Yəni, xəstəliklərin elə mərhələləri var ki, onları çox asanlıqla geri qaytarmaq mümkündür. Bioloji bariyerdən kənarda isə daha artıq toxuma strukturunun dəyişilməsi, hüceyrələrin dəyişilməsi baş verdiyinə görə bu xəstəliklərin müalicəsi çox çətin olur. Bəzən biz cərrahi əməliyyata müraciət etməli oluruq müalicə üçün müəyyən etapda. Bəzən isə xəstəliyi düzdür, bəzi hallarda geri qaytarmaq mümkündür. Digər hallarda isə yalnızca xəstəliyi həmin etapda saxlamaq özü tibbin böyük nailiyyəti sayılır. Yəni, hələ keçən əsrin əvvəllərində, ortalarında böyük alim göstərmişdir ki, xəstəliklər nə qədər erkən aşkar olunsa və nə qədər erkən müalicəyə başlanılsa, bir o qədər o tam sağalma imkanına malikdir. Xəstəlik dərinləşdikcə isə artıq hüceyrə dağılır, onun nüvəsi dağılır və şiş xəstəliyi yarana bilir ən son mərhələdə gördüyümüz kimi və bunlar çox vaxt artıq geriyə dönməz proseslərdir. Bəli, doktor, bu arada bugün endoskopiyanın inkişafı, hansı ki mədə bağırsaq sistemində gedən xəstəlikləri hər dəfə biopsiya alaraq, morfoloji olaraq dəyişmənin birbaşa vizualizə etmək, yəni görmək mümkündür. Və ümumiyyətlə diaqnostikanın inkişafı bu cədvəlin doğruluğunu sübut etdi. Doğrudan da, məsəl üçün, xronik, xüsusən helikobakter pylori qastriti kəskin dövrdə müalicə olunmasa, ikinci mərhələdə gəlir xronik aktiv qastrit. Sonrakı mərhələdə xronik atrofik qastrit. Sonra intestinal metaplaziya və displaziya, ən sonunda isə mədə xərçəngi. Və yəni, bu ən yüngül başlayan xəstəliyin ən son şişə qədər gəlib getdiyi bir yoldur. Çünki insan müəyyən bir yanğı şikayəti ilə, mədə ağrıları ilə müraciət etdikdə yalnızca ona proton pompa inhibitorları təyin edirlər. Bu isə, məsələn, atrofik qastritdə əgər biz ağrıya görə proton pompa inhibitoru yazırıq, uzun müddət təyin etdikdə metaplaziyanın, qələvi mühit yaradır və intestinal metaplaziyanın inkişafına səbəb ola bilər. Bu isə yenidən müəyyən bir etapdan sonra xərçəng xəstəliyinin əmələ gəlməsinə səbəb ola bilər. Akademik təbabətdə isə yalnızca xəstələrə izləmə taktikası qurulur. Bəli, 3 aydan bir izləmə, xərçəng nə vaxt əmələ gəlsə, bu zaman mədəni götürəcəklər və yaxud da mədənin müəyyən bir proksimal və yaxud distal subtotal rezeksiyası olunacaq. Yəni, bir hissəsi kəsilib götürüləcək. Amma biz bioloji təbabət mütəxəssisləri olaraq işlətdiyimiz preparatlara güvənərək deyə bilərik ki, bu mərhələdə, metaplaziya mərhələsində belə şişi toxuma strukturunun dəyişməsini geri qaytarmaq mümkündür. Çünki səbəbi öyrənirik. Metaplaziyanın əmələ gəlmə səbəbi nədirsə,
onun əleyhinə tədbirlər görərək kök hüceyrə necə ki intestinal metaplazi bağırsaq tipli hüceyrə əmələ gətirmişdi. Bu zaman artıq mədə tipli hüceyrəni əmələ gətirməyə keçir. Eləcə də virus hepatitləri, xronik hepatitlərin əmələ gəlməsinə səbəb olur. Qaraciyər sirrozu və sirroz fonunda xərçəng xəstəliyin əmələ gəlməsi kimi. Bəli, yəni yeganə olaraq biotənzimləyici təbabət üsulları vasitəsilə bu bir çox mərhələlərdə, yəni sonuncu mərhələ demirik, amma müəyyən mərhələlərdə bu xəstəliyi gözləmək deyil, müalicələrlə geri qaytarmaq mümkündür. Çox sağ olun, doktor. Bu arada mən qeyd etmək istəyirəm. Hörmətli tamaşaçılar, verilişimiz canlı gedir və canlı izləyirsiniz və belə bir imkanınız var ki, bax, bugünkü mövzuya aid olan müəyyən suallarınızı 404-11-65 nömrəsi vasitəsilə birbaşa olaraq bizim onkoloqumuz, mütəxəssisimizə yönəldəsiniz. Yəni, verilişimizin əsas belə deyək, missiyası ondan ibarətdir. Bu xəstəliklərin erkən diaqnostikası, bunların yaranma faktorlarını araşdıraq və bu yönümdə hər hansı bir sualınız varsa, buyurub, bu nömrəyə zəng vurub, birbaşa olaraq doktorumuza öz sualınızı verə bilərsiniz. Mən sizə davam edeyim, müəyyən elanları da, anonsları da çatdırım. Belə ki, hörmətli tamaşaçılar, fevral ayı ərzində Bioloji Təbabət Klinikasında lor həkimi, lor mütəxəssisi, burun, qulaq, boğaz mütəxəssisi Lalə Axundovanın deməli güzəşli müayinələri olacaq. Belə ki, həm həkimin qəbulu, eyni zamanda endoskopik müayinəsini 50% güzəşlə keçmək imkanınız var. Yəni bu kimi problemləriniz varsa, lor orqanlarına bağlı problemləriniz varsa, həm uşaqlarda, həm böyüklərdə bu 50% güzəşli aksiyamızdan istifadə edə bilərsiniz və buyurub fevral ayı ərzində müraciət edə bilərsiniz və eyni bir güzəşli aksiyamız fevral ayı ərzində, yəni Beynəlxalq Qadınlar Günü münasibətinə həsr olaraq 8 mart münasibətilə bütün fevral ayı ərzində kosmetoloji müayinələrimiz də güzəşlə aparılacaq və buyurub Bioloji Təbabət Klinikasının nömrələrini görürsüz, zəng vurub qiymətlər və digər deməli faktorlar haqqında öz məlumatlarınızı ala bilərsiniz. Doktor, biz davam eləyək. Mən istəyirəm ilk növbədə bax, bu xəstəliklər müəyyən bir oxşar əlamətlərlə gedir. Yəni nədən bilmək olar ki, bax, bu şiş xəstəliyinə meyillikdir və yaxud da ki, bunun əlaməti ola bilər. Yəni insanları belə diqqətini cəlb etmək üçün hansı əlamətlər vacibdir? Xərçəng xəstəliyinin əlamətləri ortaya çıxanda çox vaxt müalicə etmək çox çətindir. Ona görə də yəni gizli gedən xəstəliklərdir. Bəli, gizli gedən əlamətlərin çıxmağını insanlar gözləməməlidir. Əslində yəni əlamət çıxdısa illik, artıq xəstəlik gecikib deməkdir. Bəli, demək olar bunu. İllik check-up dediyimiz müayinələrdən əgər əhali keçsə, orada olan hər hansı bir dəyişiklik nəinki xərçəngin aşkarlanması ilk etapda, eyni zamanda qeyd etdiyimiz xronik xəstəliklərin aşkarlanması baş verir ki, bunlar da müalicə olunarsa, bu xərçəngin profilaktikası deməlidir. Həqiqətən xronik xəstəlik mərhələsində xəstə müalicə olunarsa, nəzarətdə olarsa, artıq xərçəngin əmələ gəlməsinin qarşısını almaq mümkündür. Bu baxımdan oturub əlamətlərin əmələ gəlməsini gözləmək lazım deyil. Sadəcə əlamətlər ən çox xərçəngin hər orqanda olduqda orqana məxsus əlamətlər verir. Amma onun bir ümumi əlamətləri var. Məsələn, ümumi zəiflik, halsızlıq, iş qabiliyyətinin zəifləməsi, orqanizmdə daimi küt ağrıların əmələ gəlməsi, bəzən aşağı subfebril temperatur deyirik 37-38 dərəcəyə qədər uzun müddətli səbəbi aydın olmayan temperaturun olması, xəstələrin iştahsızlıq, ürək bulanma və səbəbsiz arıqlama kimi xərçəngin ümumi əlamətləri var. Və bundan başqa da digər əlamətlər isə hansı orqanda yerləşməyinə uyğun olaraq meydana çıxa bilən əlamətlərdir. Doktor, bu arada bizim zəngimiz var, dinləyək, sonra davam eləyərik. Buyursun. Alo, eşidirik sizi. Xanım, buyurun. İstəyirəm, mən həkimə müraciət eləmək istəyirəm. Mənim elə bir ki, həyatımda dil nahiyyəsində bazı bir sızaq çıxmışdı. Ondan sonra yəni o oradan elə bir ki o sızaqdan elə bir götürərək laboratoriyaya göndərdilər. Bir 20 gündən sonra aid oldu ki bu yəni adı nədir? Xərçəng xəstəliyi. Bir sonra da əməliyyat olundu. Əməliyyat olunandan sonra 10 ay hər şey qaydasında idi. 10 aydan sonra o metastaz idi. Yəni hazırda həyat yoldaşım rəhmətə gedib 2 aydır. Mən sadəcə istəyərdim bilim ki, bax bunun səbəbi nədir? Bu xanım əgər normal, sağlam bir insan idisə, bu dil nahiyyəsində balaca bir kibritin başı boyda bir sızaqdan və linfalar əməliyyatdan sonra yəni 10 ay normal idi.
Bəli. Neçə yaşı var idi yoldaşınızın? Hardasa 59. 59 yaş var. Doktor, əlavə sualınız var mı? Yəni, bilmək lazımdır. Nə, hüceyrə nə dedilər? Melanoma dedilər, yoxsa? Yox, hüceyrə yəni... Sadəcə dəri xərçəngi qoymuşdular, diagnoz. Bəli, bəli. Buyurun, dinləyin doktorumuzu efirdən. Ola bilsin ki, hansısa bir gətirici faktorlar olmuşdu ki, bu xəstəlik yaranmışdı. Mən çox əfsus ki, yaxşı bir sonluqla bəli, rast olmadıq. Doktor, yəni... Yəni, səbəbi mən aydınlaşdım. Biz bayaqdan səbəbdən əslində danışırdıq. Xəstələr, doğrudan da xəstələr müraciət eləyəndə deyirlər ki, hətta xəstələr bizdə xəstə yaxınlarından bir yerdə gəlirlər. Bu insan heç vaxt həkimə getməyib. Bu insan çox sağlam bir insandır. Əslində isə çözəndə biz görürük ki, heç də həkimə getməmək sağlamlıq demək deyil. Əksinə, əgər həkimə gedib vaxtaşırı check-up müayinələr keçsəydik, onda insan hər hansı bir kəskin xəstəliyini aşkarlayardı, sağaldardı və doğrudan sağlam, praktik sağlam bir şəxs olardı. Və insan gəlir mədə xərçəngindən, deyirlər ki, heç zaman bu insanın şikayəti olmayıb. Sorğuda soruşuram, izjoqa deyirik, dilimizə düşüb bu söz. Bəli, yanğı hissi var idi mi? Hə, əvvələr var idi, sonra öz-özünə dayandı. Artıq öz-özünə dayanma o deməkdir ki, qida borusu epiteli, mədə tipli epitellə dəyişib, yəni barət ezofagiti əmələ gəlib. Və insan özü fikirləşir ki, artıq o sağalıb, yaxşıdır, onun həkimə getməyə ehtiyacı yoxdur. Bəli, əlamətin keçməsi əslində daha qorxulu bir xəstəliyin əmələ gəlməsini çox vaxt bildirir. Orqanizmdə olan ümumi dəyişikliklər, yenə də qeyd edirəm, orqanizmdə olan ümumi dəyişikliklər xərçəng xəstəliyin əmələ gəlmə səbəbidir. Düzgün qidalanmama, düzgün qidalanmaq heç də ətlə qidalanmaq deyil. Yəni, bu bizim bioloji təbabət klinikasında düzgün qidalanma üzrə bizim dietoloqumuz var. Hər hansı bir, həm hər hansı bir xəstəliyə uyğun, eyni zamanda sağlam yaşamaq üçün, düzgün dietanın təyin edilməsi üçün müraciət edə bilərlər ona. Düzgün qidalanma, hər gün idman, ən azı yarım saat idmanla məşğul olmaq, təmiz havada, olmaq, çünki oksigenin çatışmamazlığı, məsələn, uzun müddətli anemiya olan bir şəxs və yaxud da qapalı mühitdə olan bir şəxs oksigen çatışmayacaq, onda da yenə də bu xəstəlik əmələ gələ bilər, çünki maddələr mübadiləsində oksigen vacib bir faktordur və s. kimi hallar son nəticədə xərçəng xəstəliyinin əmələ gəlməsinə səbəb olur və buna görə də son olaraq aydınlaşdırmaq çətindir. Nə səbəb oldu? Çox faktorlar çoxdur. Sadəcə və bunların çox vaxtı biri deyil, bir neçəsinin bəli, bir təsiri neçə altında yaranır. Doktor, mən istəyirəm, bax, məhz bu arada bu xəstəliyin erkən diaqnostikasına yönələk. Belə ki, məhz bioloji təvabət yəni klinikasına, ümumiyyətlə, biotənzimləyici müalicələrin xüsusi bir müayinə metodu var. Yəni, xroniki xəstəliklərin erkən aşkarlanması, orqanizmdə gedən dəyişikliklərin erkən aşkarlanmasını göstərən qaranlıq sahəli mikroskopiya var. Hansı ki, tək Azərbaycanda deyil, Avropada bir çox xarici ölkələrdə məhz biotənzimləyici üsullarla müalicə aparan mərkəzlər bu müayinədən başlayırlar ümumiyyətlə xəstənin müayinəsini və istəyirəm bu müayinəni siz izah eləyəsiniz. Nə görmək olur ki, digər müayinələr onu görmür, digər laborator müayinələrlə görmək olmur? Bu müayinənin üstünlükləri nədir? Qara sahəli mikroskopiya bizim klinikada tətbiq olunur və bu mikroskopiya zamanı fərqi odur ki, adi qan müayinələrdən bu canlı qana baxılır və qan hüceyrələrin, qanda yerləşən hüceyrələrin hərəkətini izləmək olur. İmmun hüceyrələrin hərəkətini izləmək olur. Eritrositlərin hərəkətini izləmək olur. Bəzən orqanlarda gedən gizli xronik xəstəliklərin, iltihabi xəstəliklərin aşkarlamaq olur. Məsələn, uzun müddət çəkən subfebril temperaturu olan şəxsləri biz yönləndiririk. Orada müəyyən bir dəyişikliklər hardan aşkar ola bilər, yəni hansı orqanlarda zədələnmə baş vermişsə ilkin olaraq o bizə istiqamət verir ki, hansı orqanı müayinə edək.
Məsələn, şiş önü xəstəliklər var da, müəyyən siz sadaladığınız. Bu mərhələlərdə, bu qaranlıq sahəli mikroskopiyada dəyişikliklər olurmu, spesifik dəyişikliklər? Bəli, qaranlıq sahəli mikroskopiyada spesifik dəyişikliklər olur. Fibrinlərin əmələ gəlməsi, qanın tez fibrinlə tutulması, eritrositlərin bir-birinə yapışaraq pulsunu əmələ gətirməsi, qanın qatılığının dəyişilməsi, leukositlərin hərəkətinin zəifliyi və yaxud da limfositlərin üzərində antigenlərin asıldığını görə bilərik çox böyütmədə, yüksək böyütmədə. Bu, orqanizmdə yatan gizli bir prosesin olduğunu göstərir. Və yaxud da selik qanda çox ola bilər. Bu, bağırsaq keçiriciliyin həddən artıq çox olmasını və bizə dizbiozdan xəbər verən bir əlamətlərdir. Və bu kimi əlamətlərin köməyi ilə biz orqanizmin artıq hansı vəzidə, asidozun, gizli asidoza diaqnoz qoymaq olur. Halbuki bunu başqa bir müayinə üsulu yoxdur qeyd etməyin. Oksidativ stresi qeyd etmək olur bu müayinələrin köməyi ilə. Doktor, mədə bağırsaq sistemi xərçəngləri də çox geniş yayılıb və ilkin əlamət kimi çox zaman sadəcə ürək bulanma ilə özünü bürüzə verir, uzun müddət davam edən ürək bulanma olur və bunların müayinəsində də əlbəttə ki, ilk növbədə endoskopik müayinə çox vacib əhəmiyyətə malik olur və endoskopik müayinə ilə eyni vaxtda biopsiyanın götürməsi, həmin o nahiyədən müəyyən bir materialın, toxumanın götürülməsi çox vacibdir və ümumiyyətlə necə baxırsınız, hansı mərhələlərdə bax, bu müayinələrə yönəlmək lazımdır, istifadə etmək lazımdır? Ümumiyyətlə, dünyada indi adicə xronik qastritin belə diaqnozunu yazmaq üçün mütləq biopsiya və morfoloji müayinə ilə təsdiq etmək lazımdır. Yəni, gözləmək lazımdır, bəli, ciddi şikayət yaransın. Ciddi bir şikayətlər olsun. Bəzən xəstələr biopsiyadan çox təlaş keçirdilər, biopsiyadan imtina eləyirlər. Yəni, əslində, biopsiya tam morfoloji diaqnoz qoyur və bu xəstəliyin hansı mərhələdə olmasını, xəstənin nə qədər müddətdə müalicə almasını, dinamik müşahidəyə necə gəlmə, nə qədər, hansı müddətdən bir gəlməsini göstərir. Məsələn, klinikada endoskopiya fəaliyyət göstərir, endoskopiya kabineti və burada mütəxəssisimiz var. Heç vaxt o gözləmir ki, ağır bir degenerativ, bir xərçəng toxuması görsün, onda biopsiya götürsün. Hər bir halda biopsiya götürülür, atrofik qastrit, intestinal tipli metaplaziya, eləcə də Barrett ezofagusu və yaxud da mədə bağırsaqların müayinəsində müxtəlif şiş önü xəstəliklər üçün biopsiya götürülür, poliplər olarsa biopsiya götürülür və qeyd edim ki, mədə bağırsaq şişlərinin ümumiyyətlə, yoğun bağırsaq şişlərinin 95% səbəbi poliplərdir. Əgər insan endoskopik müayinə keçərsə, polipləri vaxtında görülür və bu polipektomiya aparatımız var. Bu aparat vasitəsilə poliplər yerindəcə götürülür. Bəli. Və bu artıq xərçəng xəstəliyinin qarşılıq alınmış olur deməkdir. Bəli. Doktor, ümumiyyətlə, bax, bu xərçəng xəstəlikləri düzdür, vaxtında aşkar olunanda, vaxtında müalicə aparıla bilir və böyük bir Azərbaycanda mərkəz fəaliyyət göstərir, böyük bir milli onkologiya mərkəzi. Burada bu xəstələrə uyğun lazım olan həm kimya terapiyası, həm şua terapiyası lazım olan bütün müalicələr verilir. Lakin bu müalicələr ərəfəsində bilirik ki, çox zaman əlavə təsirləri meydana çıxır bu müalicələrin və bu əlavə təsirləri xəstələri daha çox narahat eləyir, nəinki şiş prosesinin özü və bununla mübarizə üçün tənzimləyici təbabət belə deyək, bir növ bu kimya şua terapiyasına bir dəstək verə bilir, kömək eləyə bilir. Yəni, bu xəstələrin bu problemdən azad olması üçün, əlavə təsirlərindən azad olması üçün müəyyən köməklik göstərir. Və istəyirəm, biotənzimləyici təbabəti bu onkoloji xəstələrdə necə tətbiq etmək olur? Nə kimi üstünlükləri var? Ümumiyyətlə, xərçəng xəstəliyi və onun müalicəsi zamanı meydana çıxan əlamətləri əlavə simptomları müalicə etmək üçün bioloji tənzimləyici təbabətdə çox böyük üsullar var və geniş spektrli təsir edən bioloji tənzimləyici preparatlar var. İstər cərrahi əməliyyatından sonra bərpa mərhələsində, istər kimyoterapiya şua müalicəsi ərəfəsində bərpa üçün bilirik ki, şua müalicəsi çox yan təsirlərə malik olan, eləcə də kimyəvi dərman müalicəsinin yan təsirləri var. Bunlar toksik maddələrdir, şiş hüceyrəsini öldürür, amma sağlam hüceyrəyə də heç də zədə vurmadan ötələşmirlər və onların zədələyici təsirini, yan təsirlərini götürmək üçün geniş preparat və müalicə üsulları
Bəli, bu müalicə üsullardan biri də drenaj detoksikasiya üsullarıdır ki, tək şiş xəstəlikləri deyil, ümumiyyətlə xroniki xəstəliklərin müalicəsində tətbiq olunan müalicə üsuludur. Bax, bu haqda istəyirəm danışasınız. Necə tətbiq olunur, üstünlükləri nədir? Ən çox bioloji tənzimləyici təbabətlə 4-cü mərhələli xəstələrin, inkurabil xəstələrin müalicəsi ilə məşğul oluruq. Bu mərhələdə xüsusilə də xəstələrdə xərçəng intoksikasiyası dediyimiz şiş hüceyrəsinin həyat fəaliyyəti nəticəsində xüsusi toksik maddələr ifraz edir ki, bu bədənin zəhərlənməsinə, o isə öz növbəsində ürək bulanma, qusma kimi halların əmələ gəlməsində anoreksiyanın, kaxiksiyanın inkişafına səbəb olur. Bu hallarda bioloji tənzimləyici təbabət üsulları ilə xüsusən drenaj detoksikasiya ilə kömək edirik. Məsələn, adi akademik təbabətdə yalnız qusma əleyhinə, ürək bulama əleyhinə preparat seçimdirsə, burada isə drenaj detoksikasiya preparatları seçimdir. Xəstənin intoksikasiyası, bədənə yığılmış artıq şişin toksik məhsulları çıxardıcı orqanlar vasitəsilə çıxardılır və eyni zamanda qaraciyərin, böyrəyin funksiyasını yaxşılaşdırmaq üçün preparatlar istifadə edərək onların funksiyası yaxşılaşır və nəticə olaraq ürək bulanma, qusma kimi əlamətlər keçir, anoreksiya keçir, bu isə eyni zamanda onkoloji xəstənin normal qidalanmasına, kaxiksiyanın qarşısını almağa gətirib çıxardır. Kaxiksiya üzülmədir, həddən artıq arıqlamadır. Bunun əmələ gəlməsinə səbəb xəstələrin düzgün qidalana bilməməsidir. Yenə də qeyd edirəm, ürək bulanma, qusma və yaxud da mədə bağırsaq sistemində olan hər hansı bir şiş nəticəsində keçirilmiş əməliyyatlar sorulmanı bəzən pozur. Buna görə müəyyən maddələr çatışmamazlığı, insanların qidalanmamasına, düzgün qidalan ala bilməməsinə səbəb olur. Və ikinci bir səbəb isə əmələ gəlmiş qana çıxmış sitokinlərdir. İnterleukin 1, TNF, alfa kimi faktorlardır ki, kaxiksiya üzülmə əmələ gətirirlər. Və bu üzülmənin qarşısını almaq üçün anti-interleukin və kimi preparatlar xüsusi buraxılıb ki, onlar həmin interleukinlərin tez çıxmağına, pro-iltihab mediatorlarının dolaşımdan çıxmağına səbəb olur ki, bu müəyyən qədər kaxiksiyanın qarşısını almış olur. Və ikinci bir ən çox xəstələrin müraciət etdiyi, narahat edən simptomlardan biri ağrıdır, xərçəng ağrısı. Bu xərçəng ağrısının müalicəsində də bioloji tənzimləyici təbabəti çox geniş tətbiq edirik. Müalicədə olan xəstələrin 30%-i, inkurabil xəstələrin isə 60%-nə qədərin, 90%-ə qədərində ağrı əlamətləri olur. Ağrılar isə orta və daha güclü ağrılar kimi xarakterizə olunur. Nəzərə alsaq ki, doktor, onsuz da bu xəstələr kimyəvi müalicələr alırlar və kimyəvi ağrı kəsicilər də alanda bədənin intoksikasiyası daha çox artır və bu səbəbdən biotənzimləyici üsullarla, yəni təbii, tamamilə ziyansız bu ağrı kəsici dərmanların, müalicələrin istifadə olunması bu xəstələrə çox üstünlüklər verir və belə deyək, bərpa dövrünü daha da yaxşılaşdırır. Çox sağ olun, doktor. Təşəkkür edirəm. Mən ümid edirəm ki, bax, bu verilişimizdə bizim sadaladığımız bu faktorlar, sağlam həyat tərzi, bunların hamısını diqqətlə izlədiniz, qulaq astınız və bunlardan mütləq müəyyən bir nəticə çıxardacaqsınız. Bugünlük bu qədər. Sağlam həyat tərzi deyirək elə. Sağ olun, salamat qalın. Türkiyənin Ege Universitetinin professoru Dr. Afiq Bərdəlinin rəhbərliyi ilə bioloji təbabət klinikasının nəzdində fəaliyyət göstərən Afgen Genetik Diagnoz Mərkəzində uşaqlarda talasimiya, Down sindromu, əzələ və sinir sisteminin xəstəliklərinin ana bətnindəykən və doğuşdan sonra diaqnostikası, təkrarı düşüklər, inkişafdan qalan hamiləliklər, kişi və qadın sonsuzluğu, səbəbi bilinməyən təkrarlanan qızdırmalar, cırtdan boyluluğun genetik səbəblərinin araşdırılması, həmçinin toxuma tipləmə hepatitlər və onların genotiplənməsi üçün müraciət edə bilərsiniz. Ünvan Bakı şəhəri 3-cü mikrorayon Memar Əcəmi metro stansiyasının yaxınlığında.